Gelmişsiniz, hürmetli Mevlüt Bey. Vətəninizə hoş gəlmişsiniz. Şadam ki, yenə də görüşmə imkanınız oldu və əlbəttə ki, bugün Türkiyə-Azərbaycan müttəfiqlik əlaqələrinin gələcək inkişafı ilə bağlı fikir mübadiləsi aparacağıq. 3 aydan sonra Şuşa bəyannaməsinin 1-ci il dönümünü biz qeyd edəcəyik. Bu tarixi bir sənəddir. Əslində, Türkiyə-Azərbaycan əlaqələri hər zaman müttəfiqlik səviyyəsində idi və müttəfiqlik xalqlarımızın qəlbindədir. Sadəcə olaraq, keçən il Şuşada biz bunu rəsmən təsdiqlədik. Bugün və bundan sonraki illərdə daima Türkiyə-Azərbaycan qardaşlıq əlaqələri həm xalqlarımız üçün, həm bölgə üçün böyük önəm kəsb edəcək. Çünki təkcə iki tərəfli formatda yox, bölgə təhlükəsizliyi üçün bizim əlaqələrimizin çox böyük əhəmiyyəti var. Türkiyə və Azərbaycan birgə səylərlə bizim bölgəmizdə gələcək inkişafı təmin edir, təhlükəsizliyi təmin edir, xalqlarımızın rahat həyatını təmin edir və aramızda olan əlaqələr o qədər şahəlidir ki, onların hər birini sadalamaq üçün çox vaxt lazım olacaq. Biz sözün əsl mənasında müttəfiqik, qardaşıq və dünya çapında bizim əlaqələrimizə bənzəri olan əlaqələr yoxdur. Dünya çapında Türkiyə və Azərbaycan qədər bir-birinə canla, qanla bağlı olan ikinci ölkələr yoxdur. Bu bizim böyük sərvətimizdir və bunu biz qoruyuruq, gücləndiririk və istənilən vəziyyətə hazırıq və hər zaman bir-birimizin yanındayıq. Bilin, sizi bugün görmək mənim üçün çox xoşdur və bildiyiniz kimi Sayın Cumhurbaşqanı Rəcəb Tayyip Erdoğanla biz daim təmasdayıq, daim telefon əlaqələri saxlayırıq, görüşürük və gələcək addımlarımızı birgə atırıq. Bir daha xoş gəlmişsiniz. Cənab Prezidentimiz, öncəliklə bizi qəbul etdiyiniz üçün sizə təşəkkür ediyorum, minnətdarlığımı bildirmək istəyirəm. Kardeşiniz, hər zaman təmasda olduğunuz Cumhurbaşqanımız Erdoğan'ın kalbi selamlarını iletmek istiyorum. İki gün önce Brüksel'e giderken oradan da Bakü'ye geleceğimi söyleyince biz zaten kardeşimle sürekli görüşüyoruz ama sen selamlarını da ilet demiştim. Cenab-ı Prezident, Suşa beyannamesini hazırlamak ve imzalamak sizlerin fikriydi. Biz de Cevhir kardeşimle birlikte bunun üzerinde çalıştık. Yaklaşık bir sene önce, 9 ay önce kardeşiniz Cumhurbaşkanımız Erdoğan'la birlikte imzaladınız. Ve yaklaşık bir ay önce, 2 gün arayla, 2 meclisten de bunun onaylanması aslında sizin ortaya koyduğunuz bu iradeyi daha da güçlendirdi. Halkımızın temsilcilerinin de buna ses vermesi önemliydi. Bunun da koordinasyonunu biz bir yerde sizin tavsiyelerinizle yaptık. Suşa beyannamesi gerçekten de biz zaten doğal müttefiyiz. Bir millet iki devlete yakışan gibi olduğu. Bunu sadece resmileştirdik sizlerin imzalarıyla Cenab-ı Prezident. Şimdi bunun içindeki unsurların hayata geçmesi konusunda da biz yoğun bir şekilde kardeşlerimizle çalışıyoruz. Sadece Harici İşler Nazırlığı değil, tüm kurumlarımız çalışıyor. Somut adımlar atmamız lazım. Sizin de söylediğiniz gibi bizim aramızda bağların güçlenmesi, iki ülkenin ve halkın bağların güçlenmesi ya da çıkarına değildir. Bölgenin istikrarı, huzuruna da çok faydası olacaktır. O nedenledir ki bu Suşa beyannamesinin içindeki unsurları bu üçlü, dörtlü formatlarda bölgedeki ülkelerle münasebetlerimize de yansıtmak için işleyeceğiz. Tabii bölgemizde önemli gelişmeler var. Bu gelişmelerin yansımaları var. Ayrıca burada sizin hayata geçireceğiniz önemli projeler var. Zengezur koridoru dahil.
tüm bu konularda yaptığımız çalışmalar hakkında bilgi vermek için ve bundan sonra birlikte hangi adımlar atacağız, onları beraberce değerlendirmek için bugün Bakü'ye geldim. Bize de zaman ayırdınız. O nedenle size bir kere daha teşekkürlerimi arz etmek istiyorum sadece.